İstəyirəm ki, xalqın uşaqlarını, gənclərini küçə uşağı adlandırmaq olmaz, çünki onlar gələcəyin seçiciləridir. Deməli, internetdə mənə bir çox kommentlər yazılıb, onların içərisində də əsas yerlərdən biri odur ki, güya mən vahid namizədə qarşı çıxmışam, güya o adam layiqli namizəd olub. Mən bir söz demək istəyirəm, bu mənim dairəmə daxil olan Ləş kəndinin yoludur. Deməli, həmən namizəd 6 dəfə burada seçilir. Gördüyünüz kimi, qarşıda İpək yolu körpüsü görünür. Buradan ora 500 metrlik məsafədə olan yol. Bu neçə illər ərzində əvvəl seçilmiş namizəd söz versə də, bu yol beləcə də durub qalmışdır. Lakin, cənab prezidentin göstərişi ilə Lənkəran xaftunu magistral yolu açıqlaşanda, bu yolda plana salınılmış. Lakin buranın yerli bələdiyyəsi bildirib ki, bura örüş yoludur və bu yolun çəkilməsinə maliklik törədir. Bildirmək istəyirəm ki, bəs bu 6 dəfə seçilən müddətdə hər müddət arasında ən azı 4 il fərq var. Bu seçilmiş millət vəkili bir dəfə də olsun niyə gəlib maraqlanmıyor ki, bu yol niyə bu gündə? İndi hansı üzrə yenə gəlib xalqdan seçilməklərini istəyirlər və ya yerli icra orqanları həmən şəxsi yenə niyə seçməyə dərfaşanlıq edirlər? Hələ bu ərazinin qışda görüntüləri yavaşdır, qışda buradan ümumiyyətlə keçmək mümkün deyil. Çünki rayon mərkəzindən bu kəndə 12 km yoldur. Əgər həqiqi qaydada 3 manata taksilər gəlirsə, bu kəndin adını eşidəndə ən azı 7 manat pul istəyirlər. Səbəbi də, səbəb kimi də göstərirlər bu yolun xarabalığını. Baxmayaq ki, bu kənddə ondan çox veteran var, 2 şəhid var. Lakin bugünə qədər bu yol düzəldilməyir. Həmən veteranlara da, şəhidlərə də hörmətsizlikdir bu. Bu həmən yoldur və bu, bunun yay, indiki fəsildə olan görüntüsüdür. Lakin qış fəsilində ümumiyyətlə bura batalığa çevirilir və keçmək qeyri-mümkündür. Qəsəbəsindən buraya qədər 500 metrə məsafə asfaltlanmıyır və bu yerdən başlayaraq İpək yolu şirkəti özünün şirkəti asfalt döküb və çox maraqlıdır. Nəyə görə bu aradakı bu 500 metrə məsafə bugünə qədər asfaltlanmıyır? Bu məntəqənin əhalisi, seçiciləri 6 dəfə bir deputat namizədə səs verirlər, amma bugünə qədər bu yol düzəldilmir. Bu, asfalt İpək yolunun ərazisində daxil olan yerdədir və bitdiyi yerə qədər asfalt çəkilir. İndi siz də şahid olacaqsınız ki, bu asfalt İpək yolunun ərazisi bitəndən sonra yenidən kəndin ərazisindəki yol asfaltlanmamış qalmaqdadır. Gördüyünüz kimi, İpək yolu şirkətinin öz hesabına cəhdi 300 metrəlik asfalt bitir və kəndin girişində, kəndin üzərindən sonra düz körpünün ortasından yenə o köhnə yol, illər boyu düzəldilməmiş yol qalmaqdadır çalanlarla birlikdə. Qış aylarında bu yol su ilə örtülü olur. Gördüyünüz kimi kəndə giriş hissəsini su basıb və buradan piyada keçə bilməz. Yalnız maşınlarla keçmə mümkündür. Kəndə giriş hissədir, qarşıda Ləş kəndi yerləşir. Bura giriş hissə bu formadadır. Gördüyünüz kimi buranı ayaqla keçməli olacaq. Kəndin giriş hissəsində körpü var. Körpünün altında Ləkər çayı daşır. Daşmasının səbəbi də sel daşqınlarının olmasıdır. Çünki bu çayın mərkəzi qalxır və bu küçələr hamısı suyla dolur. Və kesmək əslən mümkün olmur.
Gördüyünüz kimi bu da kəndin içindəki yoldur. 20 ildən çoxdur ki bu yol düzəlmir. Bu vəziyyətdə qışda maşınların keçilməsi üçün şərait yoxdur və marşrutun da gəlməsini əngəlləyir. Gördüyünüz kimi belə çalıların sayı çoxdur. Hər 5 metrədən 10 metrədən kütləvi çalılara rast gəlirik. Bunlar da vaxtaşı su ilə dolur qış aylarında və keçməyi əngəlləyir.